بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وسلم وعلى أهل بيته الطيبين الطاهرين سيما بقية الله في الأراضين واللعن الدائم على أعدائهم أجمعين إلى قيام يوم الدين. Kur'an'da Allah'ın ayelerinin içerisinde andılar var ki o barədə bir neçə məclis söhbət olub. Bir andı da o dediyim andılara artırıram. Ondan sonra mündərəcat kimi onların adın zikredək və bu mətləbdən keçək. Çün onların hamısın bir-bir insan istəsə deyə və hər birinin barəsində də izah verə, o çox vaxt istəyər. Quranda andıların biri ki Allah ona and içir, o zamandır. Zaman yani ki vaxt. Allah zamanlara da and içir. Bir neçəsin nümunə üçün mən oxuyuram. Biri sübh vaxtına and içir. Və subh Və subhi izə tənəffəs. And olsun o vaxta ki, günüz gecədən ayrılır. Fəcr idi o. Ki süb namazının vaxtı olur, şərtləri ilə bir o vaxta and içir. Ki o saatda, o dəqiqədə günüz gecədən ayrılır. Biri o vəxtə and içir ki, sübh çağıdır, günüz olub, amma hələ günəş çıxmayıb. İstəyir ki, gün çıxsın. Buyurur və zuha, and olsun zuhaya, zuha nədir? Zuha o vəxtdir ki, istəyir gün çıxsın, günəş istəyir görsənsin. Bir də o vaxta and içir. Zamanlarda biri də geciyə and içir. Və leyli izə əs-əsə, and olsun geciyə, gecənin nə vaxtına? Buyurur o vaxtına ki, istəyir dünyanı qaranlıq eləsin. Axşam çağı ki, yavaş-yavaş hava istəyir qaralsın, o vaxtada and içir.
وَالْلَيْلِ اِذَا يَغْشَى And olsun gecenin o vaxtına ki istəyir, günüzün üstünə pərdə çəhsin. Yani ki, hava qaranlıqlasın. Və yenə də andılar var gecənin barəsində. Zamanlarda günüzə də and içir. Buyurur, وَالنَّهَارِ اِذَا تَجَلَّا And olsun günüzə, o vəxti ki, günüz istəyir zahir olsun. وَالنَّهَارِ اِذَا جَلَّاهَا And olsun günüzün o vaxtına ki, istəyir yeryüzün işıqlandırsın və günəşi göstərsin cəmata. Günəş özün görsəsin hamıya. Bax, bunlar Allahın andılarıdır, zamanlara and içir. Bir dənə də and içir əsrə. Day orada heç zat demir. Vəl əsr. And olsun əsrə. Əsr nədir? Əsrin mənalarində biri budur ki, heç bir zaman orada qeyd olmuyor. Gecə, günüz. Bu biridir. İkincisi deyirlər ki, gün ortadan sonra günün batmağına yaxınlaşır. Ona əsr deyərlər. Bizdə də onu danışanda deyirlər onu. Ərəbdə də var. Əsr namazı. Yəni, ikindi namazı. Ona and içir. Bir mənası da budur ki, İslamın əsrinə and içir. And olsun o əsri ki, o əsridə İslam zahir olub. Bəlkə İslamın əsridir. Bir hədis də var, deyir ki, axirinci höccətin əsridir, o ki qayibdir. Pərdə arxasındadır. 12-ci imamın qeybət devrindəki əsrə and içir. Bu mənaların hər birisin demək olar. Hamısında demək olar. İki dənə burada mətləb var. O iki mətləbin biri budur ki, nəyə görə Allah əsrə and içir, zəmana and içir? Fərqi yoxdur. Gecə olsun, günüz olsun, süb olsun, axşam olsun, günüz olsun. Ya əsr olsun, nəyə görə zəmana and içir? Zaman necə belə bir mühüm bir şeydir ki, Allah onu and içə? Onun cavabında iki söz yazıblar. Biri budur ki, Allah istəyir insanı başa salsın ki, insanın ömrünün qiyməti var. Zamana and içir, bu zamanlardır ki, insanın ömrün təşkil eləyir. Hazreti Ali aleyhisselam buyurur, İnne umreke vaktu kellezi entefi. Ömr nedir? Ömr o vaxtı ki sana pay veripler. Vaxt. Adam var ona 50 il pay veripler. Adam var 80 il pay veripler. Adam var 20 il pay veripler. Buyurur, ömr budur. İnsana o pay ki verilib zamandan, zaman uzundur. Allah zamanı yaradıb
Neçə milyon milyon illər bundan əvvəl. Amma o zamandan hər bir insana bir qədər pay verilir. İstəyir deyə ki, o mühüm müdür. İnne umreke ədədu ənfasike, Ali aleyhisselam buyurur, və əleyha rəqibun yuhsiha. Buyurur, inne umreke, sənin ömrün, ədədu ənfasike, nəfəslərin sayıdır. Onları yığırlar bir yerə, onun hamısı olur sənin ömrün. Bir nəfəs alırsan, bir nəfəsdə verirsən gəlir. Onların hamısın ki, bir yerə yığdın, topladın, hər bir nəfəs tutalım ki, bir saniyə olsa, saniyələr dəqiqələri təşkil edir, dəqiqələr saatları təşkil edir, saatlar günləri təşkil edir, günlər həftələri, həftələr ayları, aylar illəri, illər də insanın ömrü. İndi o illərin hansında qutaracaq? Getdi nəfəs, gəlmədi day qutardı. Dünyanın hamısını gətirəsən, day onu qaytara bilməz. Odur ki, buyurur, onu nə qədər əlündədir, ondan istifadə elə. Peyğəmbər buyurur, kon ələ umrikə əşəhəminkə ələ dirhəmikə və dinarik. Əgər əlündə qızıl var, gümüş var, dirhəm var, dinar var, dollar var, manat var, onlar necə xəşdirsən gedir? Ömür də xəşdirsən gedir. Amma ömrü saxlamaqda, ömrün qədrin bilməkdə qızıl gümüşdən çox dəqiq ol. Əl-mü'min əşəhhü bi vəqtih min dirhəmihi və dinari. Buyurur, müminlər vaxtına paxıl olarlar. Pulda səxavətli olar. Kim istəyir, ver, getsin. Amma vaxta səxavətli olma. Hərəyə bir saat, iki saat, üç saat verəsən ona. Ondan istifadə elə. Nə qədər əlündən gəlir istifadə elə. İmam-ı Baqir əleyhissalam buyurur, Ma min yevmin yəti ələ ibni Adəm. Hər bir gün ki, insan onu görür, insan girir o günün içinə və o gün gəlir insana, o gün insana xitab edir, danışır insanla. Deyir ki, yəbnə Adəm, ənə yovmun cədid, mən dünənki gündə öyrəm, bugünkü günəm. Və ənə əleykə şəhid, mən bugün şahidəm sənə, baxıram sənə. Fəfəl bi xeyrən, nə qədər əlündən gəlir, məndə xeyr iş gör. Qiyamətin günündə mən də sənin işi düzəldərəm, yüngüllədərəm, asanlaşdırıram. Ta gəlir bura, فإنك لن تراني بعدها أبدا من جدندن sonra sen məni day heç vaxt görməyəcəksən. Dünənki gün gedib indi bu günün için deyək biz. Dünənki günü day mümkündür bir insan onu qaytara bir də. O mümkündür. Ona görə deyir ki, mən gedəndən sonra day sən məni görməyəcəksən. O birisi hədisdə deyir ki, enni yovmun cədid, mən təzə bir günəm,
تغتنمی فلو غابت شمسی لم تدرکنی الى یوم القیامه. مندا olan güneş batandan sonra day sen o güneşi hiç vaxt görmeyeceksin. O getdi. Sabah ki gelecek o da təzədi. Her günün özünün hesabı var. Her günün özünün təklifi var. Eğer bu günün təklifi senden getdi, o getdi. Day onu qaytarmaq olmaz. Bugün elə bil ki gecə namazına məsələn dura bilmədin. Day bu getdi. Day mümkün deyil bunu qaytarasan. Ki mənim gecə namazım qazaya getməsin. Çalış ki gələn günlərində qazaya getməsin. Onu qaytarmaq mümkün deyil. O adam ki istəyir namazının hamısını vaxtın əvvəlində qıla, ömrünün hamısında bir dəfə yazılmıyor ki, bunun namazı vaxtından bir saat keçib. Əgər bir dəfə keçdi, day onu qaytarmaq olmaz, yazıldı. Mümkündür. Demişəm sizə bir dəfə, belə yadıma gəlir. Bir nəfər torpaq verdi, 5 sot, 10 sot, nə bilim, bir məcidə vəxf elədi. Ki burada məcid dükün. Şəhərlərin birində, ad deməsəm daha yaxşı olar. Azərbaycan döyür. Onu bilirəm. Deyir, şərt eləmişdi. O mərasimdə ki, açılış mərasimidir. Açılış hələ külüh vırılır. Külüncü vırırlar ki, bunu başlasınlar tihməyə. Deyir, mən 10 sot, 50, 100 sot nə qədər lazımdır, yeri verirəm. Bir şərtinə ki, o adam kimına külüh vıracaq, ömrünün hamısında bir dəfə namazı qəzaya getməsin. Elan verdilər. Olub bu 60 il bundan əvvəlin söhbətidir, 50-60 il bundan əvvəli. Bir dənə xanım tapılıb, deyib mənim təxminən deyəsən 60 yaşı varmış, deyib 60 ildə bir dəfə də olmayıb ki, mənim namazım qəzaya getsin. Bir dəfə də olmayıb. O gündən ki, mənə namaz vacib olub. Allah mənə 9 yaşım qutarandan sonra namazı vacib eləyib, hələ bir dəfə də olmayıb indiyə qədər. Deyir, xanımı gətiriblər, külüncü vırıb gedib. O ki, əldən çıxdı, buyurur, çıxdı. Day o qayıtmayacaq. Ona görə Peyğəmbər buyurur, Badir bi ərbəin qəblə ərbə. 4 dənə şeyi tapşırıram. Onun vaxtı keçməmişdən fikrində ol. Biri, şəbabikə qəblə hirəmik. Qocalıqdan əvvəl cavanlıqdır. Nə qədər əlündən çıxmayıb qədrin bil. Bəzi adam elə bilir ki, ibadət qocalıqda yaxşıdır. Deyir, hələ cavandır, qoy biraz gəssin, dolansın. Bilmir ki, cavanlığın ibadəti başqa şeydir bunun əlindən gedir və o da qayıtmayacaq. Qocanın da ibadəti başqadır. O ibadəti ki, insan cavanlıqda eləyə bilir, heç qocalıqda da onu eləyə bilməyəcək. Dərmanla yatır, dərmanla durur, dərmanla çörək yiyir, dərmanla bazara çıxır. O nə ibadət eləyəcək? İbadətin də gözəli cavanlıqdadır. Və səhhəti çə qəblə soğmək, nə qədər xəstəliklər gəlməyib, sağlamlıq əlündədir, sağlamlığından istifadə elə. Və qınaçə qəblə fəqrək, nə qədər imkan var əlündə, maddi imkan,
nə eləyəcəksən elə mümkündür bu gedə, çasıplıq gələ. Bilmirsən ki, bundan istifadə elə. İnfaq eləyirsən, ehsan eləyirsən, zəkatın verirsən, xubsun verirsən, mal əldən çıxandan sonra deyəcəksən, heç xumsu da vermədim. Həm mal gedib, həm də xums qalıb sənin boynunda. Mal da getdi. Bir nəfər var idi yaşlı adam mənim yadımdadır. O eşitdim ondan, deyirdi ki, indi hər şey mənim əlimdən gedib, yaşlaşmışdı, oğlu ilə qalırdı. Amma deyirdi, heç narahat deyirəm. Sün əlimdə imkan olanda nə lazım idi eləmişəm. İndi ki, əlimdən çıxıb peşman deyirəm. Bu adam azdı belə adamlar. Buyurur, bax, mal əlindəykən onun qədrin bil. Onu istifadə elə, ondan axirət qazan. Və həyatikə qəblə məmatik. Nə qədər həyat əlindədir, ölüm gəlməyib, həyatdan istifadə elə. Nəfəs kəsiləndən sonra arzı eləyəcəksən, kaş qəyd edim dünyada bir dənə iki rəkət namaz qılıb gəliydim. Amma day mümkündür. Hədisdə buyurur, əgər bir insan bir dənə cəmaat namazında Allahu Əkbər deyir, bir dənə Allahu Əkbər cəmaat namazında 70 dənə həccidən əfzəldir. Bunlar imkan var, nəfəs var, elə bilər. Həzrəti Süleyman gedirdi göydə. Gedirdi də Süleyman idi də o. Minirdi xalçanın üstünə, bir də görürsən, düşdü Moskvada məsələ. Yerdə bir nəfər gördü ki, Süleyman gedir. Tün sürətlə. Təəccüb elədi. Dedi, Subhanallah, Süleymanın əzəmətinə. Süleyman eşidirdi də. Xalçıya dedi, qayıt yerə. Gəldi o adamla görüşdü. Dedi, əgər Allaha görə bir dənə Subhanallah deyəsən həyatda, Süleymanın əzəmətinin hamısından şərafəti çoxdur onu. Bir dənə Allahu Əkbər ya Subhanallah deyəsən, qiymətli ömrümüz, həyatımız əlimizdədir. Nə iş görəcəksən gör. Bir nəfərə dedilər, əgər Əzrail gələ ya Cəbrail gələ, sənə xəbər verə ki, sənin ömründən 3 gün qalır. O 3 günü nə edərsən? O böyük adamıdır da. Çox əzəmətli bir insan idi. Alim idi, arif idi. Dedi, biraz rahat nəfəs allam. Biləm ki, hələ 3 gün var. Amma indi bilmirəm ki. İndi bilmirəm ki. Həlallaşacaqsan, həlallaş. Tövbə eləyəcəksən, tövbə elə. Məşəddə tövbə elərəm. Məşəddə deyir, Kərbəlada tövbə elərəm. Kərbəlada deyir, Məkkədə tövbə elərəm. Məkkədə deyir, ikinci dəfə gələndə tövbə elərəm. Bir də görür ki, Əzrail qatdı qabağını apardı. Du gedək. Buyurur, o saxlama. Büyünü büyün elə, sabaha saxlama. Ona görə də buyurur ki, bir hədis var, çox gözəl bir hədisdir. Peyğəmbər buyurur, qiyamətin günündə insanların hər bir sutqasın ki, həyatda keçib, 3 mənzərədə görsədəcəklər ona. Hədisin sənədi də var məndə. Biri odur ki, bütün ibadətləri
hamısın yığacaqlar bir mənzərədə o günün, o günün xeyr əməlləri, namazın, orucun, ibadətin hamısın yığacaqlar bir yerə, elə bil bir otağa məsələn, buna göstərəcəklər. Deyir, onu görəndə o qədər şad olacaq ki, şad olacaq. Əgər o şadlığın hamısın cəhənnəmin əhlinə bölələr, otun əzabın yaddan çıxardarlar. Və hiyə sa'atul ləti əta'a fiha rəbbə. O saatlar içi Allaha itaət eləyirmiş. Allah'ın sözüne bakırmış. Kur'an'da ayet buyurur ki, biz insanların hamısının emellerin çekirük lente. Hamısın. Dünyaya gelenden gedenecen. Olur bir kaset koyurlar oraya. Kıyametin günü açılla gösterirler özüne. Bütün hallarda hamısı çekilip orada. Baxır özünə. Görsədirlər ki, bir naməhrəm gəlir, bu naməhrəmi görəndə deyir, ilahi, sən dedin, ona baxmaq haramdır, mən də sənin əzəmətüvə baxıram göyə. Rivayətdə var, hər bir insan naməhrəm gələndə başın göyə tərəf tuta, göyə baxa, ona baxmaya, Allah göğün mələkələrinin sayı qədər ona savab verər. Deyir, bəzi adam göğə baxmır, başın aşağı salır, yerə baxır. Yerin mələkələrinin sayı qədər ona Allah savab verir. Buyurur, belədir. Onu lentidə görsədirlər. O qədər şad olur. İkinci mənzərə o əməlləri içi haramda eləyib. Onları göstərirlər buna. Onu görəndə də qəm, qüssə ürəyin alır. Həzrət buyurur, əgər o qəmin hamısın behişt əhlinə bölələr, paylayalar, behiştin, nimetlerin yadlarından çıxardarlar. O qədir bu insan gəmli olacaq, qüssəli olacaq. Buyurur, bir otaqda o əməllər ki, o mübah işlər idi. Nə haramdır, nə halal. Hiyə sa'atul ləti namə fiyhə. Yatırmış. Yatıb, nə halal, nə haram. Belənci işlər. Əlbəttə, yuxuların bəzisi haramdır. İnsan bəzən yatır, amma haram yatır. Yuxuların bəzisi ibadətdir. İnsan yatır, amma ibadət yazılır ona. Ondan sonra Həzrət oxudu. Zalikə yevmut təqabun. Təqabun, ona deyərlər ki, insan hiss eləyə ki, çox ziyan görüb. Qiyamətin bir adı təqabundur. Qəbni, yəni ziyan, xəsarət. Bu andıların barəsində bir mətləb. İkinci mətləbi də inşallah gələn həftə ömür olsa, qismət olsa onu deyərəm. Lakin bu günləri mən fikirləşdim ki, bir mətləbi heç də insan ona işarə eləməsə olmaz. Və o, Samirra hadisəsidir. Axır 16 ayda iki dəfə böyük cinayət orada elədilər. O insanlar içi cinayət ilə onlar öyrəşiblər. Cinayət eləmək onlara su içmək kimin bir şeydi. O insanlar bu axır 16 ayda iki dəfə bu işi görüblər. Ki, ikincisi irəli gün
ayın 13'ünde seher saat 3'te giripler İmam Hadi ve İmam Eskeri aleyhisselamın oturtmuştular bildir 16 ay bundan evvel. O kalan minareler, o kalan duvarlar, onları da büyük cinayet ile uçurduplar. O maddelerden orada koyuplar ki partlayış eliyipler ve bu işi görüpler. Bu mesele ile alakadar ben birinci bütün yeryüzünde yaşayan Müslümanları, Peygamberi, Kur'an'ı, Allah'ı kabul eden, tanıyan insanlara, hususiyle İmam Hasan Askeri Aleyhisselam'ın yegane oğlu 12. imamımıza baş sağlığı veririm ve Allah'tan istirem böyle bir insanların ellerin o Hazretin zuhuriyle inşallah tezlicen kessin. İkinci mətləb bu barədə bu işin amilləri belə bir cinayətlərin amilləri iki cür amillər var. Bir iddia amillər ki onlar otururlar, hesaplayırlar, planı qururlar, pulla, dünyayla, sözüyle, vədeyle, söhbətiyle verirler bir iddia nadan insanlara. Esas amiller olardı ki, yuxarıda oturublar. Esas amiller olardı ki, işgal eləyiblər oranı. Kərbəlani, Nəcəfi, İraqi, Bəğdadi, Samirrani, Kazimeyni işgal eləyiblər. Onlar eğer çıxıb geçsələr öz xarabalarına, hamı rahat olar. Hərə öz işində həyatın sürər, ömrün sürər, yaşayar. Az olar az yer, çox olar çox yer. Onlar buradan nə istirlər ki, ta bu işlərdə qabağa gələ. Və onların hamısının başında bugün o xain, əsrimizin ən xain insanları ki bugün terrorla mübarizə aparmaq bahanəsi ilə gündə minlərlə terrora əl vırırlar və onların barmaqlarından insanların qanıdır ki, hər gün tökülür və süzülür. Əsas amil olardılar. İkinci dərəcədə də o nadan insanlardı. Onlar bu işləri ilə istirlər ki, o böyük amillər Şiyə, Sünni ixtilafı salsınlar. Hər işə əl vırırlar, alınmır. Bu işlə bir gün gəlirlər, duvar çəkirlər. Ay bala, sənin burada duvar nə işin var, çəkəsən axı. Sən çıx get. Heç minillərlə burada axı Şiyə-Sünni davası olmayıb. Sən indi gəlibsən ki, yox mən qoymayacağam sən dava elə. Kim kiminlə dava eləyib ki, sən gəlibsən bura. Sən çıxıb getsən, hər şey düzələr. Onlar dava ixtilaf salmağına,
Kazimeyni Samirrani oturtmağına yıxab birisinin boynuna, bunu məhcidin oturdu deyə o gəldi, oturtdu. Bax, onların məqsədi budur. Bir də hüzurları ki oradadır, ona bahanə axtarırlar. O vasitə ilə istəyirlər, deyələr, bax, biz olmasaq, sizi öldürərlər. Cəmaati başa salalar ki, yox, qoy biz qalaq burada. Amma cəmaat istəmir sizi. O Kərbəlanın cəmaatıdır. Yüz minlər ilə dünən cəmaat, dünya cəmaati əhli gördü ki, onlar necə yürüş eləyirdilər. O Nəcəfin cəmaatıdır. O Samirranın əhlidir. O Bəğdadın əhlidir, İraqın əhlidir. Onlar siz ora gələndə, əyə bir şəhərdə 1000 nəfər çıxırdı sizin əleyhüzə, indi 100 min nəfər çıxır. Sizin ağlınız başınıza gəlmir. Siz bunu görmürsünüz. Sizin gözünüz bebelə kör olub. Siz bunu görmürsünüz. Onlar bu illətə, bir iddə də aşağıda, ya Səddamın namübarək nəslinin qalanıdır, ki istəyirlər orada qarışıqlıq salsınlar, ya da nadan firqələrdir, onun mının şipiyoni, ki onlar bundan ondan 5 manat, 3 manat almaqla hər hadisə desən o eləyəcək. Hər hadisə desən o yaradacaq. Onlar bir adamlardır ki, ona pul ver denən 6 aylıq ana qucağında beşikdəki uşağa 3 şöbəli ox vur. Onun nəyinə lazımdır? O pul istəyir. Kim olur olsun. Hər cinayət desən o eləyəcək. Çün o puldan başqa heç bir şey tanımır. Ya da ki, nadanlıq o qədərdir ki, həsinən hüsü bilmir. Bu insanlardır ki, alət olub o böyük amillərə. Amma bunlar çox nadan bir insan və tarixdə bunlardan birinci dəfə dör belə-belə adamlar gəlir. Bunlar Nasirilərin Zəhrimarxanını oxşuyurlar. Eşidirsiniz Zəhrimarxanı? Zəhrimarxan Nasirilərin qatillərindən idi, cəllatlarından idi. Hər kəsi öldürsəydilər, bir Zəhrimarxanları var idi, ona deyərdilər ki, cəbunun başını kəs, o da gəlib kəsərdi. Axırda onun özünün barəsində getdilər, dedilər, əmir gəldi ki, bunun özünə qazanı təşkil eləyin, qaynar suyun içinə bunu atın. Bu da indi gəlib çıxardıblar meydana, nə cür bücür oldu? Dedilər ki, yox, deyəsən səhv olub, onu day atmayın qazanın içinə. Zəhrimarxan dedi ki, mən day buracan meydana can gəlmişəm, indi buradan qayıtsam, mənə yaramaz. Özü-öz ayağı ilə, cübbultu ilə özünü attı qaynar qazanın içinə. Yəni, hətta bir dənə adama da ehtiyac yoxdur ki, onu qaynar qazanın içinə ata. Bəzən Allah insanı o qədr zəlil elər ki, axırda bu günə qalar. Bunlar şipyonlardılar, bunlar onun bunun pulu ilə cinayət eləyən adamlardılar, nadan insanlardılar bu işi görüblər. Bütün dünya müsəlmanları da hamısı öz nifrətlərin bildiriblər. Bu neçə gündə Şiə alimləri, Sünni alimləri, müxtəlif ölkələrdə rəhbərlər hamısı bəyaniyyə verib və öz narazıçılıqların, nifrətlərin bu barədə bilindiriblər. Bütün müsəlmanlar hamısı Əhl-i Beyti istəyirlər, Əhl-i Beyti sevirlər. Qur'an bütün müsəlmanlara dedi, Peyğəmbərə buyurdu, de bunlara, La əsəlukum əleyhi əcrən, illəl məvəddətə fil qurba. Mənim risalətimə müzd, mənim əhl-i beytimin məhəbbətidir. Bugün əhl-i sünnətin içərisində yazılan kitablar, Əli əleyhissəlamın barəsində, bəlkə də mən,
Deyərdim ki, şiələrin içində azdır. Şiələrlə sünnilərin tarixdə ixtilafları olmayıb bunların. Bunlar bir ölkədə yaşayıblar, hər kəs öz əqidəsi ilə ibadətini eləyib. Azərbaycanda Azərbaycanın böyük yaşlı ruhaniləri, rəhbərləri mənə danışıblar. Böyük şəxsiyyətlər, yazıçılar, ədiblər, şairlər mənə danışıblar. Tarix boyu şiə, sünni bir-birinin yanında yaşayıblar, qız veriblər, qız alıblar. Harda problem olub bunların içində? İran məsələsi o cürdür, İraq məsələsi o cürdür, Livan məsələsi o cürdür. Bütün ölkələrdə biz tarixdə bunların şahidi olmuşuq. Sən indi uzaqdan gəlib duvar çəkməklə ixtilaf salırsan, müsəlmanların bu günləri Allah tərəfindən təyin olan borclarıdır ki, bu cür insanların hərəkətlərinə etina eləməyələr. Öz vəhdətlərin, öz birliklərin saxlayalar və onlar da görəcəklər İmam Əskəri əleyhissəlamin qəbri nuranidir, minarələri nuranidir, günbəzi nuranidir, uçurdubsan ondan da nurani düzəldəcək müsəlmanlar. Dünyada müsəlmanlar hər kəsin nə imkanı var eləyəcək və onu göndərəcək, orada onu düzəltdirəcək, remont eləyəcək, əvvəlkindən də yaxşı düzəldəcək. Çün onlar eşqi, əhl-i beytə eşqi olanların eşqinin qibləsi diyorlar. Onları Peyğəmbər bizə tapşırıb, heç bir müsəlman öz Peyğəmbərinin balasını o cür təhqir eləməz. Ona görə də deyirəm ki, onların əməllərindən baxır adam, onlarda İslamı görmür, İslamın asarı, əsəri onlarda yoxdur. Qeyri-müsəlman İslam paltarında da olsalar, bu işləri görürlər ki, müsəlmanları bir-birinə vırsınlar, amma müsəlmanların bu günləri həm şiə dünyasında, həm sünni dünyasında rəhbərlərin verdikləri bəyaniyyələrə əsasən müsəlmanlar öz birliklərin saxlayacaqlar məhəbbət ilə, eşq ilə, əlaqə ilə, səmimiyyət ilə və bu səmimiyyət ən ağır zərbə olacaq o insanlara ki, bu işləri görüblər. Pərverdigara, sən şahidsən və şahid ol ki, müsəlmanlar bu əməldən nifrətləri var və özlərinə bəraət qazanırlar və bunu eləyənlər o insanlardır ki, İslamı onlar tanımayıblar. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله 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 إلهي ألرمزنا أميد قيترما İlahi, dualarımızı müstəcab elə. Amin. İlahi, hacətlərimizi rəva elə. Amin. Aqibətimizi, axirətimizi xeyr elə. Amin. Xəstələrimizə şəfa kəramət elə. Amin. O xəstələr ki, iltiması dua deyiblər, iltiması dua göndəriblər. Pərverdigara, hamılarına şəfa mərhəmət elə. Amin. Pərverdigara, hər kəsin hər hacət-i şərisi var, bəravurdə bir xeyr elə. Amin. Pərverdigara, müsəlmanların izzətlərin əllərindən alma. Amin. Allah müsəlmanların birliklərin əllərindən alma. Amin. İxtilaf salan əlləri, qələmləri sındır cinan. Amin. İxtilaf salan dilləri lal elə. Pərverdigara, ölən günə kimin ruzi həlal bi minnət mərhəmət elə. Amin. Şeytan şərrindən, nəfsi əmmara şərrindən hamılarımızı hifz elə. Pərverdigara, qəbrimizin əvəl gecəsi nuri vilayəti əmirul müminindən bizi ayrı salma. Amin. Xalis olan salamlarımızı imam-ı zəmanımıza çatdır cinan. Amin.
mübarek olan kalbin hamlarımızdan razı ile. Perverdigara o Hazretin zuhurinde ta'cil ile. Bi hakkı Muhammedin ve âlih ve bi hakkı suretil mübareketil fatihati ma'assalavat. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير بسم الله الرحمن الرحيم قل الله أحد الله الصمد لم يلد ولم يولد